Problem odur ki, gəliblər Şıxlınski 42, Xətai rayonu Şıxlınski 42, kondisioner zavodun yataqxanasıdır bura. Gəliblər indi hal-hazırda binanı sökürlər. Binanı sökürlər, anam 5-ci mərtəbədə qalır, həşir salmışıq ki, sökürlər, heç bir əllərində sənəd yoxdur, heç bir məhkəmənin qərarı olmadan gəliblər binanı sökməyə. Səbəb bilmirik, nə istəyirik, indi də hal-hazırda qazımızı gedir, işığımızı kəsirlər, internetimizi kəsirlər, alət evini çağırıblar, kabelləri söktürüblər hamısını, atopiniyanı da kəsirlər. Heç kimi razı salmırlar. 35 aylə qalıb burada, heç kimi razı salmırlar. Deyirlər, budur, budur, vəsə. Hələ indi də minnət deyir, elir ki, hələ 1-2-3 günə də hər şeyi kəsəcəyik, qalmayacaq, uçacaq başınıza bir anda. Kim sökür, bax, yataqxana xan? Valla, indi fövqaldə hallardan gəliblər, indi sökürlər. Bilmirik. Biz indi durmuşuq burada, gözləyirik ki, heç nə olunmasın. Cəmat hamı həyatı, heç kim soyuqda hamı həyatı düşüb, heç kim yuxarı qalxa bilmir. Nə deyirlər sizə? Heç nə deyir, sökəcəyik. Razı olun, razı olun, verdiyimizə qani olun. Qani da ola bilmirik. Çünki 12 kvadrata da 54 kvadrat verir, 40 kvadrata da 54 kvadrat verir. 30 mində, əgər ev istəmirsənsə 30 mində kompensasiya verir. Götür, çıx, gel. 30 mində mən burada haradan ev alım? 30 mində ev var indi. Mən hansı birinə razım? Deyir, razılaşırsan, razılaşmasan deyir, sizin hesabınıza, sizin adınıza hesab atacağım, sizdən icazəsiz. 30 mində köçürdəcəm ora, 30 mində İstəyirsiniz götürün, istəyirsiniz götürün. Götürməyəcəksiniz dövlətə qalacaq. Biz başa düşmürük bunlar burada nə edirlər, bunlar kimdirlər, nəçidirlər, nə eləmək istəyir, kran gətirmişsiniz, çəkin hal-hazırda buradan da görsənir. Evi sökürdülər. İçində anam yuxarıdadır, qışqırıq salmışam ki, anam yuxarıdadır, siz evi necə sökürsünüz? Heç kim qulaq asmır. İndi də bizə deyirlər, vaxt qoyurlar ki, sökürüyoruz, bir günə, iki günə sökəcəyik təzədən. İşıqlarınızı kəsəcəyik, hər şeyinizi kəsəcəyik, özünüz bilərsiniz. Uşu kəsiblər hal-hazırda. Baxan, burada yaşayanlar məcbur köçkünlər yoxsa? Yox, burada yaşayan kondisioner zavodunun işçiləridir hamısı. Məişət kondisionerləri. Bəli, bura məişət kondisionerləri zavodunun yataqxanasıdır. Subaylar üçün nəzərdə tutulmuş. Subaylar üçün də nəzərdə tutulmuş bina məlumdur ki, hamısı, hər şəxsə bir otaq düşür. Bir otağın da kvadratı fərqlidir burada. Biri 12 kvadratı, biri 14 kvadratı, biri var 16, biri də var 18 kvadratı. Otaqların kvadratları fərqlidir. Bunlar da elələri olur ki, indi hamısı burada qalan, narazı olan sakinlərin hamısı kondisioner zavodunun işçiləri olur. Köçənlər isə razı olanlar sonradan gəlmələrdir, bir otağı olanlardır. 30 mini götürüblər, ya 54 kvadratı götürüblər, təbii ki, onlara sərf edilir, onlar razı olublar. Amma hal-hazırda buradakı sakinlər hamısı işçilər, kondisioner zavodunun işçiləridir. Heç biri razı deyil, heç kimi də razı salmırlar. Hətta qorxu gəlirlər, minnət qoyurlar, budur, bu istəyirsiniz, budur, istəmirsinizsə özünüz bilərsiniz. Belə eləyəcək, başınızı oynatacaq. Gör, intervyu verəcək o Xətai rayonu icra hakimiyyətinin başçıları hamısı orada. Gör, biri intervyu verəcək, verməyəcəklər. Çünki hamısı qanunsuz deyil. Ha, özləri də özlərinə sərf eləyən cür, hə, belə təklif eləyirik. Amma təklif eləyirsiniz, amma kvadratı demirsiniz axı. Danışıq zamanı kvadratı nəzərə alıb, heç kimə demirsiniz. Çıxış eləyirlər, biz belə pul veririk, belə remontda ev veririk. Hə, bura yataqxanadır. Yataqxana olanda nə olar? Yataqxana ev sayılmır bəyə. Cəmatı əksildirsiniz, siz o nə deməkdir ki? Yataqxanadır, valla girin, baxın bu dəqiqə yataqxanada yaşayırlar. Girin, baxın, hamının evi də təmirli, gözəl, heç bir fərqi yoxdur. Çünki artıq otaqlar tutulub, o ümumi koridordur, ümumi koridordan hamı hamam tualet düzəldib özünə, kuxuna düzəldib özünə, hamı özünə şərait yaradıb. Çünki icra hakimiyyəti öhdəliyindən çıxardıb deyənə, sakinlərə günah... Bir gün eləmir də, heç bir şey əlinə atıb düzəltmir. Ona görə sakinlər də məcbur da özlərinə gün düzəltsinlər. Tualet, hamam, hamısı özləri şəraitlə düzəldiblər. Xan, baxın, hava həddindən artıq soyuqdur, yağışlıdır. Bəs axşam nə edəcəksiniz? Baxın, necə olur? Işığımızı gedik göstərəydim, qardaş. Gedik göstərəyim. Hamı evə qalxmır, heç kim evə qalxmır. Hara qalxaq, nəyə qalxaq? Atopiniyə kəsiblər, internet şeyini kəsdilər, internet xəttini kəsdilər. Ondan sonra işıq bu blokun ayırdılar, bütöv göstərə bilərəm. Baxın, kabellər ayırdılar, hamısı sallanır. Uşaqlarımız var, körpə, iki dənə uşaq məndədir, iki dənəsi bu xanımdadır, nəvələri var, dört dənə nəvəsi var. Bizim narazıçılığımız odur ki, uşağın düzgün bölüşdürmə görməliydiniz. O kranı işə salanda uşaqlar ölürdülər ki, ay Allah evimizi uçurdacaq. Hansı şəhərin psixologiyasını oynamaq? Uşaqdır da. Əgər elə şey edirlərsə, təhlükəsizliyi qoruyursa, uşağın təhlükəsizliyi qorusun da. Niyə? Bəs bu adiyyatı qurumlar nə deyir? Hər yerə müraciət edir ki, heç kim nəzərə almır. Budur,
İstəsəz də budur, istəməsəz də budur. Onsuz da budur. İndi hal hazırlıq yenə danışıqlar aparıq. Deyir ki, onsuz da bir gün, iki gün uzanacaq. O zaman yenə də həmənki şeydir. Sizə qalan budur. Heç nə istəməyin. Budur, budur, budur. Vəsü. Necə budur? 12 kvadratı sən 54 kvadrat verirsən. Mənim 40 kvadratıma da 54 kvadrat. Eləsi var 90 kvadrat da 54 kvadrat versən. Olmaz axı elə. Hər şey hamını nəzərə almaq lazımdır. Hamının hər şeyini. Sənin də kvadratı ölçüm. Sənədimiz var, qurçamız var. Dövlətin bizə verdiyi gerifli dövlətin. Sənədi nədir? Deyir ki, qeyri-qanuni. Necə qeyri-qanuni? Dövlətin rüsumu ödəmiş. Ayrı çıxarış bir məsələn, hamımız bölmüşük. Hər mənzilin ayrı-ayrı çıxarışı var. İki mənzilə bir dənə 54 verir. Necə ola bilər bu? Ayrı-ayrı mənzillər də ayrı-ayrı çıxarışlar verir. Hər mənzilə 54 kvadrat verir. Çıxar gedək sakit. Baxın, siz razılaşmadınız deyənə nə deyirlər sizə? Deyirlər ki, budur, razılaşdınız da budur, razılaşmadınız. Yəni, axır əvvəl razılaşmasınız. Razılaşmasanız axırda hesabınıza hesab açacağım sizə. Buyurun. Deyir ki 30 min kompensasiya ayırmışıq hesabınızda da oturub istəyir belə. Amma necə oturdur özü at oradan heç dəxli yoxdur. Bax bayaq məsələn palaz atacaq. Ona yandıran olsa bir palazını atacaq. Məsələn bayaqları bir dənə polisimiz var idi. Polislər çox idi. İndi yoxdur polislərin. Hamısını yıldılar apardılar. Bir dənə polis var idi. Siz görsəydiniz xanımlı, kişili necə o polislər o xanımları zadı hamısını apardılar. Sürüdüləri de, kurtkalarımızda qan izləri var. Hanı kız? Hay kız, gəl səhvət qanımı göstər. İnanın da, inanın ki, o traktoru biz saxladıq. Yoxsa yuxarıdan ucu sökməyə başlamışlar. Mən inanın. Polislər buna aygın edici. Bak, qan izlər, görürsünüz, polislər elədi. Çəkir, çəkirdik deyə. Yuxarıda mən deyirəm ki, xanım bir o qədər əsəblərini oynadınız ki, o özünü atacaq bu dəqiqə. Eləməyin belə şeylər. Deyir ki, atsın da. Belə şey olar. Nə insan yerinə sayan var, nə bir şey mən başa düşə bilmirəm. Haqqımızı heç bir yerdə tələb edə bilmirəm. Və hansı qanuna uyğundur ki, bunlar deyir ki, biz deyir, onsuz da hesabınıza deyir, sizin adınıza hesab açacaq. Mənim icazəm olmadan, sən mənim adıma necə hesab aça bilərsən? Və ora 30 min, o da deyir, götürdünüz, götürmədiniz dövlətə qalacaq. Bu hansı qanundan danışır? Şatikimizi doğrayıblar, gəlib icraya deyir, bizim xəbərimiz yoxdur. İstiliyə, işıq idarəsinə zəng eləyirik, deyir, icra deyilir. Biz yaşayır, o, onu atır, bu, bunu atır, başa düşmədi. Polislər də deyir ki, burada nə qədər deyir, adam varsa, hamısına protokol tərtib eləməlidir. Çünki niyə? Onlar da gəldi axı. Uşaqlar onları da razılaşdırdılar. Mən narazıyam. Mən cənab prezidentimdən dəstək gözləyirəm. Mən şəxsən öz adıma. Mənim iki balam var. Mənim haqqımı versin. Biz ancaq gümanlı cənab prezidentimizə, Mehriban Əliyevaya bizə təraz eləsin. Tam bax, Nərman Vuran icra hakimiyyətinə yəqin müraciət eləmişsiniz. İcra nədir? Xətayr ayır. Nə deyə bilər sizə? O qədər müraciət eləmişik. Hamısı burdadır, heç bir cavab vermir. O qədər müraciət eləmişik. Bax, burada qalanlar da hamısı Kanlenə Sənə zavodunun işçiləridir. Neçə zavodda can qoymuşuq, işləmişik. Bizə deyirik, belə deyirlər, işləmişsiniz, pulunuzu almışsınız. Biz sizə deyir, remontda 54 kvadrat ev veririk də. Nə olsun ev verirsən? Mən də pis yerdə qalmıram. Otaqlar belə olub ki, birini almışıq, sonra şu ailə vəziyyətimi çoxaldıqca ikinci otağı veriblər. Aç verdiniz deyər sizə. Allah İmanov, Xətay rayon icra hakimiyyəti, İstimasiya şöbə müdür. Pənapə, sizin rayonun vətəndaşları hal-hazırda bundan narazıdır. Rayon icra hakimiyyəti nə düşünür? Nə düşünəcək? Bu rayon icra hakimiyyətinin təşəbbüsü ilə olan işdir. Necə? Daha doğrusu bu məsələ başlayıbdır 2017-ci ildən. Həmin bu vətəndaşlar dəfələrlə bizim icra hakimiyyətinə dəfələrlə bizi müraciət ediblər ki, buna qəzalıdır. Və bizdən başqa da əlbəttə ki, digər orqanlara. Onlar bizim tərəfimizdən də əlaqədar təşkilatlara müraciət olundu. Və sonra Fövqəladə Hallar Nazirinin müvafiq qurumu yerində baxıb keçildi, binanın qəzalı vəziyyətdə olması haqqında qərar verir. Ondan sonra da, deməli, maliyyə ayrıldı hər bir vətəndaşa. Yəni 2018-ci ildə buranın siyahıya alınması da var. 146 ailə. 146 ailə. Yəni ki, bu məsələ ilə bağlı siyahısı götürüldü. Yəni neçə otaq vardı, neçə
Deməli ki, ondan sonraki dövrdə deməli qərar alındı ki, sökülməlidir. Sadəcə olaraq 30 min ayrılmışdı hər bir vətəndaş. Onu hər bir ev üçün, mənzil üçün. Bu yerdə onlar aydın məsələdir ki, o biraz çətindir da o məbləğə harda satır. Belə qərar alındı ki, bu bina elə sökülsün, yerində də deməli bina tikilsin və bunlara hazır yaşamaq üçün deyilsin. Deyək ki, 12 kvadrat, 30 kvadrata qədər, 30 kvadrat metrə qədər olan evlər, deməli, tikiləndən sonra hazır vəziyyətdə təmirli, tam yaşamaq şəraiti olan evlər veriləcəkdir. 54,5 kvadrat metr. Yəni, 2 otaqlı mənzil. Və o dövrdə də, tikinti zamanıdır, tikinti dövründə də, o müddət ərzində də bunlara vəsait veriləcəkdir ki, kirayə də yaşasın. Vətəndaşlar razıdır mı bu təkliflə? 120 yer, 120, 146'dan 120'si artıq yazır, müqavilə də bağlanılıbdır. İşte bu. İndi bugünlərdə tələb, həmin o 120 nəfərin də tələbi bizdən ondan ibarətdir ki, bizi çıxartmışız evdən, hüquqlarımızı pozursun. Demin çikin. Digər tərəfdə, deyirəm. Deməli, qərar çıxandan sonra, maliyyə ayrılandan sonra bir qisimləri müraciət ediblər, bağışlanma yolu ilə, digər yollarla, yəni iki çıxarış çıxardıblar. Çünki, deməli, bina siyahıya alınandan sonra, siyahıya 146 mənzil alınıbdırsa da, yəni sənəd odur. Düzdürmü? Yəni sənədə görə bu qədər, bu vəsait buna uyğun olaraq ayrılır. İndi də ki, tələb ondan ibarətdir ki, iki otağın varsa ayrıcana, hər birisi ayrıcana 54 kvadrat metr olan verilsin. Bunun hüquqi tərəfi var da, buyurun, günləri dövlətimiz hüquqi dövlətdir. Əgər narazılıq varsa, məhkəməyə müraciət edəyək. Buyurun, müraciət edin məhkəməyə. Siz mənim məhkəmə qərarını göstərmək istəmirsiniz. Göstərin də ki, sizi mən çıxartmağa məhkəmə qərarı var. Biz bu günləri mən sizə deyirəm ki, qərar verilibdir. Bina qəzalı vəziyyətlərdir. Hər an burada uçqun ola bilər. Ona görə də siz vətəndaşlar bu qanuna tabi olmalısınız. Siz narazılığınızı gedib məhkəmədə müraciət edin, bizi verin məhkəməyə. Ölmək istəyirik, burada ölək. Ölək burada. Niyə dediniz də ölüm, demədi. Biz elə demək. Vətəni demədi, həyatdır. Əvvəla mən bir daha da təkrar edirəm, bilsin nə dərəcək. Necə oldu ki, 120 insan, 120 vəzir razı oldu, siz razı deyil. Benim evimin cömrəsi 331-dir. Necə oldu 146 çıxdı bəs? Mən 501-dədir, mən 503-dədir. Bu qeydiyyatda olan da olur. Necə hanı qalan? Hanı qalan mənzil hanı? Niyə yazılmıyor? 146, necə yazılmayıbdır? Siyahıya alma aparılıbdır. Qanuni şəkildə aparılıbdır. Niyə görə? Gəlin, gedək mənim evimi kvadratına çək. Siz sonradan qeyri qanuni indi hansı yolunasa istifadə olunuzu bir dəqiqə dayandır. Bir dəqiqə dayanın da. Əgər ki, qərar verilibdir, maliyyə ayrılıbdır. Ondan sonra sənədləşmə gedib, deyək ki, bağışlama yoluna iki çıxarış çıxardır. Mən də deyirəm ki, burada görülən işlərin hamısı tam şəkildə Azərbaycan dövlətinin qanunlarına uyğun olaraq aparılır, vardır və siz narazısınızsa müraciət edərsiniz, hüquq mühafizə. Rəsmi dedi, razısınız mı bu fikirlərinə qısa konkret? Mən deyirəm ki, Pənah müəllim mənə sənəd göstərsin ki, Esmira, mənim əlimdə məhkəmənin sənədi var və sən buradan çıxmalısan, qəzalıdır. Mən də gedim, 5 min yığım çıxıb.